On minlərlə nümayişçi Minsk küçələrində yenidən bir araya toplaşıb. Belarusun paytaxtı Minskdə ölkənin avtoritar prezidentinin istefasını tələb edən etirazçılar artıq 4-cü həftədir ki, meydanda mübarizə aparırlar. Aleksandr Lukaşenkoya 6-cı dəfə prezidentlik həvalə olunsa da, müxalifət seçkilərin saxtalaşdırıldığına inanır. Belarusun çevik qüvvələri əvvəlcə paytaxtın İstiqlal meydanında toplaşmağa çalışan nümayişçilərin qarşısını almağa çalışıb. Nəticədə polislərlə nümayişçilərin toqquşması şəhərdə böyük ixtişaşın yaranmasına səbəb olub. Minskdə icazəsiz aksiya zamanı Belarus hüquq mühafizə orqanları təxminən 140-a yaxın aksiyaçını saxlayıb. Lakin Viasna İnsan Haqları Təşkilatı azı 200 adamın nəzarətə götürüldüyünü bildirib. Belarus Dövlət Təhlükəsizlik Komitəsinin yaxınlığında baş verən toqquşmalarda güc strukturlarının əməkdaşları aksiyaçıları dövlət nişanı olmayan avtobuslara yığıb aparıblar. Yürüş iştirakçıları azadlıq və istefa şuarları səsləndiriblər. İzdihamın sayına dair rəsmi rəqəmlər olmasa da, bunun 100 min nəfərdən çox olduğu ehtimal olunur. Nərmin Aydınqızı, Baku TV.